sözü tibbi maskadan istifadə etmədiyinə görə inzibat protokoldan tərtib olunacaq. Maşında iki nəfər takıbsa üçüncüyə ehtiyac yoxdur takmaq. Bəli, mənim takmalısın. Tamamilən zəhmət olmasın. Mirzəyev Rafiq Şamiloğlu. Son günlər ölkəmizdə koronavirusa yoluxanların sayının artması hər kəsi ciddi şəkildə narahat edir. Bunu nəzərə alan Quba rayon dövlət yol polisi bölməsinin əməkdaşları reydlərə başlayıblar. Reydlər zamanı əsasən avtomobili idarə edərkən tibbi maskadan və digər gigiyenik qaydalara əməl etməyən sürücülər cərmələnir. Quba şəhərinin müxtəlif ərazilərində keçirilən reyd zamanı pandemiya qaydalarına əməl etməyən sürücü və piyadalar aşkar edildi. Həm sürücülər, həm də piyadaların tibbi maskadan istifadə etməməsi halları müəyyən olundu. Qayda pozuntusuna yol verən şəxslər barəsində Quba rayon Dövlət Yol Polisi Bölməsinin əməkdaşları tərəfindən protokol tərtib edildi. Son vaxtlar bütün dünyada tuğyan edən koronavirusla bağlı təəssüflər olsun ki, Azərbaycan Respublikasında da yayılmaqdadır və bu son günlərdə bu artımın qarşısını almaq məqsədi ilə piyadalardan və sürücülərə qarşı tövsiyəmiz budur ki, qoruyucu vasitələrdən düzgün istifadə olunsun, sanitari gigiyeni qaydalarına düzgün əməl olunsun. Bu əməl eləmək həm özlərinin, həm də digərlərin yoluxmasının qarşısını almaqdır. Bizim də Quba rayon polis şöbəsinin dövlət yol polisi əməkdaşlarında əsas məqsədimiz budur ki, bu yayılmanın qarşısını almaq üçün əlimizdən gələn tədbirləri geniş şəkildə ictimaiyyətə çatdıraq, sürücülərə çatdıraq, bu tələblərə əməl edək ki, bu koronavirusun yayılmasının qarşısını müəyyən qədər də almış olaq. Reyd zamanı pandemiya qaydalarına əməl etmədiyi halda özünü haqlı hesab edən şəxslərə də rast gəlindi. Bununla belə polis əməkdaşları tərəfindən həmin şəxslər barəsində qanun çərçivəsində tədbir görüldü. Yoldaş sürücü tərəfimizdən saxlanıldı və sizə inzibati protokol tərtib olunacaq. Bildim. Bir maskada istifadə etmədiyinizə görə inzibati xatalar maddəsi 211.2-ci bəndinə sizə inzibati protokol tərtib olunacaq. Maskasız olan şəkilini, siz yoldaş sürücü yerə düşən halda bir maskada istifadə edirsiniz. Avtomaşında əgər sizin ailə üzvləri və yaxud da tək olduğunuz halda siz tibbi maskada istifadə etməyə bilərsiniz. Hər şey düz dedim. Maskasız olan şəkilini varsa, mən protokolumu yazdım. Kənar şəxslər varsa, avtomaşında tibbi maskada istifadə etməlisiniz. Bildim, onu bilirəm. Ona düz deyirsən. Düz deyirsən, düz deyirsən. Bildim, düz deyirsən. Maskasız olan şəkilini varsa. Zəhmət olmasa sənədlərinizi təqdim edin. Pandemiya qaydalarını pozan sürücülərlə yanaşı reyd zamanı dayanma durma, eləcə də digər qayda pozuntusuna yol verən sürücülər də cərmələndi. Ümumilikdə reyd ərzində 110 nəfərdən artıq şəxs barəsində protokol tərtib edildi. Quba rayon Dövlət Yol Polisi Bölməsindən verilən məlumata görə pandemiya dövrü ərzində reydlər davam etdiriləcək.